Qurban Bayramı ərəfəsində Gəncə Beynəlxalq Avtovağzalı gücləndirilmiş iş rejiminə keçir. Qurum bayram günlərində yarana biləcək sərnişin sıxlığını nəzərə alaraq qabaqlayıcı tədbirlər görəcək. Gün ərzində müxtəlif istiqamətlərə sərnişinin daşınmasını həyata keçirən avtovağzal bayram günlərində xüsusən Bakı istiqamətində avtobus və mikro avtobusların sayını artırmağı planlaşdırır. Gəncə Beynəlxalq Avtovağzalından sərnişinlərə tövsiyə olunur ki, bəzi işbazlar tərəfindən sıxlıqdan istifadə edilərək süni qiymət artımına yol verilməməsi üçün biletləri kassalardan əldə etsinlər. Gün ərzində Bakı şəhərinə, paytaxtımıza demək olar ki, 21-22 böyük tutumlu avtobuslarımız buraxılır marşrut üzrə. Digər rayonlara, şəhərlərə 30-a yaxın xırda tutumlu avtobuslarımız gedir. Bütün sıxlığa qarşı bizim əlavə avtobuslarımız, xırda tutumlu marşrutlarımız hamısı yerbəyer yerindədir. Narahatçılığa heç bir səbəb yoxdur.